hakim Anna Danibekyan ikinci prezidentə fevralın 3-dən 8-nə dək xaricə getməyə icazə verib. Qalanyus qazeta Ruhi istinadən xəbər verir ki, Ermənistanın ikinci prezidenti Robert Koçaryan fevralın 3-8 aralığında Moskvaya səfər edəcək. Onun sözlərinə görə səfərin məqsədi 2009-cu ildən etibarən müstəqil direktor vəzifəsini tutduğu Sistema AFK-nın direktorlar şurasının iclasında iştirak etməkdir. Bugün hakim Anna Danibekyan sabiq prezident Robert Koçaryanın xaricə getməsinə icazə verib. Onun qərarı əsnasında polis müvəqqəti olaraq ikinci prezidentin çıxışına qoyulan məhdudiyyətləri aradan qaldırır. Keçən ilin dekabr ayında Koçaryan Moskvada özəl səfərdə olub. O zaman onun Rusiya prezidenti Vladimir Putinlə telefon danışığı baş tutub. Xatırladaq ki, 2020-ci ilin iyun ayında Koçaryan Sistema Səhmdar Maliyyə Korporasiyasının direktorlar şurasına yenidən direktor seçilib. Bundan əvvəl məlum olub ki, Sistem AFK Koçaryan üçün 2 milyard dram girov qoyub. Ekspertlər isə hesab edir ki, Koçaryanın Moskva səfəri tamamilə başqa məqsəd daşıyır. O Moskvaya birbaşa Vladimir Putinin çağırışı ilə gedir. Orada Ermənistanın yeni hakimiyyətinin qurulması və detalları müzakirə olunacaq. Ermənistanın xüsusi istintaq xidməti 26 iyul 2018-ci il tarixində Koçaryana 1 mart 2008-ci ildə etiraz aksiyalarının amansızcasına dağıdılması ilə bağlı cinayətçi çərçivəsində konstitusiya quruluşunu devirməkdə cəhd etmək üzrə ittiham irəli sürüb. Koçaryan ittihamları saxta hesab edir. Cinayətçi üzrə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının keçmiş baş katibi Yuri Xaçaturovun, Müdafiə Nazirliyinin keçmiş rəhbəri Seyran Ohanyanın və Prezident Administrasiyasının sabiq rəhbəri Armen Gevorkyanın da adı keçir.